Bugünkü dərsimizdə Ərəb ölkələrinin 20-ci əsrin 20-30-cu illərindəki dövrlərini incələyəcək. Deməli, Versal Vaşinqton sisteminə əsasən mandat kateqoriyaları təsbit olundu. Birinci mandat kateqoriyası Ərəb ölkələri haqqındaydı. Bu Ərəb ölkələri İngiltərə, Fransa və ümumiyyətlə mandat hüququ olan ölkələrə bu mandat sistemi bölündü. Ərəb ölkələri əsasən verilmişdi İngiltərə və Fransa mandatlı hüququ. Deməli, 1920-ci ildə San Remo konferansı olur. Həmin konferansa əsasən Fransa və İngiltərəyə mandat hüququ verilir. Fransaya, Suriya və Livan ölkələri mandat hüququ, yəni Fransanın himayəsinə verildi. İngiltərə isə Misir, Fələstin və İraq. Növbəti slaytda isə biz bu ölkələrin hər birinin qısa 20-30-cu illərdə qısa dövrlərinə nəzər yetirək. İlk öncə Misirdən başlayaq. Birinci Dünya müharibəsindən sonra Misirdə xalq hərəkatı başladı. Bu xalq hərəkatının əsas qayası ondan ibarət idi ki, müstəqillik təbii ki və San Remo konferansına əsasən də Misirin İngiltərin himayəsinə verilməsi Misirdə dərin hiddət doğurmuşdu və Misirin müstəqilliyi uğrunda geniş xalq hərəkatı başlamışdı. Misir millətçiliyi özünü əsasən Fironluqda təcəssüm etdirirdi. Yəni, Misirin ideyaları, müstəqillik ideyaları içərisində Fironluğun, yəni qədim Misirin məth edilməsi, qədim Misirin idarə etmə quruluşunun, qədim Misirin əvvəlki qüdrətinin, şan şöhrətinin yenidən qaytarılması əsas qayələrdən biriydi. Misir Xalq Azadlıq Hərəkatı 1922-ci ildə aparılan qazıntılar və araşdırmalarda Misir Fironu Tutanxamonun sərdabəsi, bildiyimiz kimi Tutanxamon sərdabəsi indiyə qədər tapılmış Misir sərdabələri içərisində ən zənginidir. Bu sərdabənin tapılması xalq hərəkatını daha da genişləndirir və daha da gücləndirir. Misir Xalq Azadlıq Hərəkatında idarə edici qüvvə və əsas təşkilatçı Əl-Vafd Əl-Misri partiyası idi. Misirin bu azadlıq hərəkatı təbii ki, nəticə verir. 1923-cü ildə İngiltərədə daxil bir çox ölkələr Misir müstəqilliyini tanıyırlar. Həmin ildə də, 1923-cü ildə də Misirin konstitusiyası qəbul olunur və Misir konstitusiyalı monarxiya rejimli bir ölkəyə çevrilir. Lakin Misir müstəqilliyi əldə etsə də, Misir öz konstitusiyasını qəbul etsə də, İngilislər uzun müddət Misir üzərinin əllərini götürmədilər və İngilislər uzun müddət Misirdə öz mövqələrini qoruyub saxlaya bildilər. Növbəti Ərəb ölkəmiz Fələstindir. San Remo konferansı yenə də Fələstinə aiddir və San Remo konferansı əsasında Fələstinin idarə etmə mandatı verilmişdi İngiltərəyə. Misirdə olduğu kimi bu mandat hüququnun İngiltərəyə verilməsi Fələstində də azadlıq mübarizəsinə səbəb oldu. Maraqlısı olan buydu ki, hal-hazırda müasir dövrdə ərəblərlə yahudilər düşməndirlər. Amma bu dövrdə ümumiyyətlə Fələstin torpaqlarında yaşayan yahudilər və ərəblər eyni qayədən çıxış edərək müstəmləkəsə, yəni İngiltərəyə qarşı eyni cəbhədən mübarizə aparırdılar. Təbii ki, İngilislər buna da bir çarə fikirləşdilər. Deməli, onların qurduğu plana əsasən, bir sıra siyasətçilər həmin o İngilislərə qarşı mübarizə aparan yahudilərin içərisində sızdılar, onları təşkilatlandırdılar və onlara belə bir fikir təlqin etdilər ki, bu torpaqlar sizindir, bu torpaqlar ərəblərə aid deyil, siz ərəblərlə eyni cəbhədə ola bilməzsiniz, biz sizə vəd edilmiş torpaqları verəcəyik, biz sizə Fələstinə qüdsü verəcəyik. Yəni bu kimi vədlərlə artıq parçala hökm sür. Siyasəti burada da öz işinə yaradı. İngilislər artıq özlərinə qarşı mübarizə aparan yahudi və ərəbləri parçalaya bildilər. Yahudiləri öz tərəflərinə çəkə bildilər, ərəblər qaldılar tək. Müasir 21-ci əsrdə də bu addımın nəticəsini görürük. Artıq hər keçən il Fələstin muxtariyyəti dediyimiz bir ərazi artıq getdikcə kiçilir və İsrailin tərkibinə sanki əriyib yox olur. Biz burada Siyonist anlayışına rast gəldik. Bu Siyonist anlayışını isə belə izah edə bilərik ki, bu Yahudi xalqının Fələstinə qayıtması və Fələstinin tamamilə öz torpaqları hesab etməsi. Belə desək, Yahudi millətçiliyidir yəni.
özlərini bütün dünya xalqlarından, hamıdan üstün hesab etmək, xüsusən də müsəlman aləmindən üstün hesab etmək, yəni bu ideyalar siyonizm ideyasında çərçivələyə bilərik. Növbəti ölkəmiz Suriyadır. Suriyanın mandat hüququ isə verilmişdi Fransaya və bu mandat hüququnun ləğv edilməsi istiqamətində Suriyada da Xalq Azadlıq Hərəkatı başlamışdı. Xalq Azadlıq Hərəkatının zirvəsi 1925-1927-ci illər oldu. Və bu illər ərzində üsyanın gedişatında üsyancılar paytaxt Dəməşqi, yəni köhnə Şamı tuturlar, lakin fransızlar üsyancıları Dəməşqdən təmizləməyə nail ola bilirlər. Fransızlar isə burada bir növ vəd metoduna keçirlər, əhaliyə artıq vəd verirlər ki, siz üsyanı dayandırın, biz sizə söz veririk ki, 1936-cı ildə sizə artıq müstəqilliyi verəcək. Və bu vədə aldanan Suriyalılar artıq hərəkəti dayandırırlar və fransızların vədinin yetişməsini gözləyirlər. Növbəti ərəb ölkəmiz İraqdır. Sanırım konferansı yenə burada var və burada da yenə də İraqın mandat hüququ verilir İngiltərəyə. İngiltərə burada Əmir Feysal adlı bir şəxsi, şəkildə gördüyünüz şəxsi, Əmir Feysalı taxta çıxardır və Əmir Feysal təbii ki yerli idi, amma Əmir Feysalı İngiltərə taxta çıxardığı üçün, yəni belə deyə bilərik ki, sanki ölkənin başçısı bir dənə ərəb idi. Qalan bütün vəzifələrin hamısına ingilislər öz adamlarını, öz məsləhətçilərini yerləşdirirlər və bu şəkildə İraqın idarə etmə strukturu tamamilə olur ingilislərin əlində. Əmir Feysəli ingilislər hakimiyyətə gətirdiyi üçün İngiltərə öz təzyiqi əsasında İraqlılarla saziş imzalayır. Bu sazişdə təbii ki, İraqın maddi və yeraltı, yerüstü sərvətlərinin hamısının ingilis şirkətlərinə, ingilislərə satılması, ingilislərin buradan istifadə etməsi, yəni bu kimi müstəmləkə tipli bir sülh müqaviləsi də imzalanır. Bu müqavilə nəticəsində artıq İraqda ingilis təsiri günü-günə artır. İraqlılar bu vəziyyətlə barışmaq istəməsələr də, lakin bunların azadlıq mübarizəsi çox uzun çəkdi və digər ərəb ölkələrinin nisbətdə biraz gec müstəqilliklərini aldılar. Növbəti ərəb ölkəmiz isə Səudiyyə Ərəbistanıdır. Səudiyyə Ərəbistanda bir fərqli var idi ki, Səudiyyə Ərəbistanda xarici təsirlər başlanğıcda, xarici təsirlər biraz az idi. Və xarici təsirlərin biraz az olmasına görə burada artıq daxili bir mübarizə gedirdi. Yəni hər hansı bir xarici dövlətə qarşı mübarizə yox, daxili bir mübarizə gedirdi burada. Çünki Osmanlı dağılmışdı artıq. Yəni Osmanlı artıq bu torpaqlarda deyildi. Bu torpaqlar sanki bir yiyəsiz idi. Və bu knyazlıqlar əsasən Nəcd, Hicaz və Əsir Yəmən knyazlıqları arasında bu mübarizələr gedirdi. Lakin bunlardan Nəcdin hakimi şəkildə gördüyünüz şəx Əbdüləziz Əl İbn Səud. Bu şəxs qələbə qazanır və 1926-cı ildə özünü Nəcdin və Hicazın kralı titulunu qəbul edir. Həmin Əbdüləziz İbn Səud özünü kral elan etdikdən sonra artıq birləşdirmə siyasətə keçir. Yəni, bütün ərəb torpaqlarını birləşdirmə və öz ətrafındakı ərazilərdən bir neçəsində öz tərkibi altına ala bilir. 1932-ci ildə isə o, İslam dinini müqəddəs kitab olan Quran-ı Kərimi konstitusiya halına gətirir. Yəni, avtomatik olaraq heç bir konstitusiya hazırlamır və İslam dininin müqəddəs kitabını, Quranı ölkənin konstitusiyası edir. Və bu şəkildə artıq Səudiyyə Ərəbistanı tam bir şəriət ölkəsinə çevrilir.